o taraftan geldi, bir tepik vurdu karnıma. Vurdu karnıma, polislere emrelerdi ki götürün onu şöbeye. Onlar da beni sürüye sürüye çektiler o tarafa, asfalta yakınlaşanda. Gördüler ki halim yoktu, dediler dur git. Hele sakalıma da söydü. Hele ne bileyim seni beleleyeceğim, heleleyeceğim. Bak bu cüre hərəkətlərlə. Kanalımıza müraciət edən şikayətçi Cabir Quliyev bildirir ki, 1999-cu ildə Bakı Şəhər İcra Hakimiyyəti və Azərsel şirkəti onlara müxtəlif təzyiqlər göstərərək 20 yanvar ərazisində yerləşən yaşadıqları evi və 10 sot torpağı əllərindən alıb Azərselin hazırki baş ofisini tikiblər. Həmin gündən etibarən 7 nəfərli ailə çətin vəziyyətdə qalıb. Onlar bu barədə aidiyyatı qurumlara müraciət etsələr də, uzun müddətli məsələnin hüquqi yolla həll olunması üçün çalışdıqlarını bildirirlər. Bizim deməli, Azərsel şirkəti 1999-cu ildə Yasmar rayonu 3166-cı məhəllə ünvanda yerləşən torpağımızı, 10 sot torpağımızı, evimizi dağıdaraq yerində baş ofis dikmişdir. Həmin hadisə 99-cu ilin mart ayında Sərəncam ayrılır Azərsel şirkətinə. Hansı ki video kadrlarda da görsənir ki, iyul ayında hələ dağıntı işlər gedir. 7 ay müddətində polis gücünə, hər gün polis dəstələri, icra hakimiyyəti, JEP-in nümayəndələri, Azərsel şirkətinin nümayəndələri vəkilcəsinə hücum edərək bizim evimizi, torpağımızı dağıtmış və 6 nəfərli ailə özünü bizi çöllərə salmışdır. 99-cu ildən bəri biz mübarizəmizi aparırıq. Və video kadrdan da görsənir ki, Azərsel şirkəti Sərəncama alan vaxt biz orada yaşamışıq. Hər vəkillərin boynlarına almırlar ki, biz orada yaşamışıq. Elə şey ola bilməz, bu kadrlarda onun sübutudur ki, həmin vaxt biz orada yaşamışıq və onlar bizi həyatımızı görə-görə cəhənnəmə döndəriblər və 21 ildir biz mübarizəmizi aparırıq ki, Azərsel şirkəti bizim haqqımızı versin və bu işdə də xahiş edirəm, hər kəs bizə yardımcı olsun. Azərsel şirkətinin vandal hərəkətləri dünyaya çatdırılsın, bir ailəni necə evsiz, eşsiz qoyub çöllərə salmaqlar. Şikayətçi bildirir ki, Azərsel şirkəti sakinlərə, onlara sərəncam verilən zaman orada yaşamadıqlarını bildirib. Lakin arxiv görüntülərdən də aydın görünür ki, onları təzyiq nəticəsində evlərindən çıxarıblar. Bəs bu ev kimindir? Bunu nə vaxt yıxıblar? Elə həmin gün hadisəsində. Belə açığın görsəsi evdə olmamışıq biz. Harisə bir həftəyə yaxın idi ki, Gürcistanda olmuşuq. O işlə əlaqədər getmiş. Ora zəngilə bizə məlumat verdilər ki, evi sökürlər gəlir. Həmin gün evi sökürlərmiş. Biz də demək təcili o maşına oturub gəlib çatdıq. Bütün hüquqlara hər yerə müraciət eləmişik. Döyülmə faktı... BMT-yə qədər hamısına müraciət eləmişik. Döyülmə faktı belə götürəndə qonşuluqda Aqsaqqal Qurman dayılır. Onu o vəziyyətə təzə operasiyadan çıxan adam, onu o vəziyyətə salıblar eşitdiyimə görə. O vəziyyətə salıblar ki, skoro da gəlib, nə bilim, yardım da gəlib, kömək də gəlib. Yürüdü o tərəfdən gəldi, bir təpik vurdu qarnıma. Vurdu qarnıma, o birsilərə əmr elədi ki, götürün onu şöbəyə. Onlar da məni sürüyə-sürüyə çəkdilər o tərəfə, asfalta yaxınlaşanda. Gördülər ki, halım yoxdur, dedilər, dur git. Oradan bilmirəm, indi məni kim aparıb ev tərəfə, xəbərim yoxdur. Aparla məni ev tərəfə, uzandım, nə bilim, qustum, başıma başqa işlərlə gəldi. Onun o söyüşləri məni bu saatda fırlayır, yerlə göyün arasında fırlayır ki, mən nə iş görmüşəm, bu mənə bu cürə döyəndən sonra o cürə də söyüş döyürdü, təqdirəmiz sözlər. Və siz o aqsaqqallığımıza... Aqsaqqallığıma zadıma, hələ saqqalıma da söydü. Hələ, nə bilim, səni beləleyəcəm, heləleyəcəm. Bax, bu cürə hərəkətlərlə. Bax, bu barədə bir Çingiz Məmmədovdan soruşanda o dedi ki, qəti mən bunu eləməmişəm. Kimin yanında sübutumuz var? O, polislərin arasında qrajdansıq adamlar yoxdur, vətəndaşlar yoxdur. Azcaq özləri. Mən onu da yaxşı tanıyıram, qabaqki... Səhvat yaxşı dögürdülər, mən gəlib çaxdım. Qabaqki hərəkətlərdə də görmüşdüm, bir dəfə gəldi buradan qayıtdı. Amma o günkü hərəkətlərin hamısını idarə edən o idi. Görüntülərdə görünür ki, verilən sərəncama vurulan möhür başqa sektora məxsusdur və media orqanına verilən açıqlama sərəncamla üst-üstə düşmür.
Məsələn, yoxdur. Mən özüm tikinti işçi kimi məsələn bunu baxmışam. Layihən gəlib, məsələn, orada bir-iki gündür məsələn yolda zabor hasar çəkirlər. Burada inşaat işi aparmaqda ötəri. Amma hansı inşaat işini aparmaqda ötəri? Bir dəqiqə, budur bax. Sərəncan, geri peçatı yoxdur. Rəhbər Allah verdin adına, hansı sektorun peçatıdır, bölmə. Geri baba peçat yoxdur bunda. Bu kserokopya, prorabın əlinə almışam. Burada yazılıb Aztelekom, LTD şirkətinin məktubu əsasında 31-66-cı məhəllədə özəl xəstəxanada kompleksinin layihələşdirilməsi və tikintisi üçün Tbilis prospekti. Amma burada qəzetdə də qeyd edirlər ki, hansıdır o yerdə? Aztelekom bu ərazidə torpaq sahəsi almayıb. Birliyin hüquqşünası Mübariz Qarayev redaksiyaya zəng vurub bildirib ki, Aztelekom bu ərazidə torpaq sahəsi almayıb. Burada isə yazır ki, Aztelekom LTD şirkətinin məktubu əsasında Tbilis prospektində 31-66-cı məhəllədə xəstəxana tikisi. Bu bir. İkincisi layihə. Layihədə nə bir peçat var, nə bir kim tərəfindən tərtib olunub, nə burada türkcə yazılıb, türk əl qrafikası ilə, türk sözləri ilə, türklərin adları burada Azərbaycanlıların, Azərbaycan qrafikası ilə yazılıb.